Dostlar, hər vaxtınız xeyir olsun. Bu günləri mən qarşımda bir neçə dənə ekzotik meyvə almışam, onları təcrübə eləyəcəm. Və təcrübə eləyə bilməyənlər üçün də istədim ki, çəkim. 2 dənə kameram var, görürsünüz. Burada kəsəndə meyvələri görəcəksiniz, yaxından göstərmək üçündür. Və bir də bu qarşıdakı kamerayla da yeyib dadını indiyə qədər yediyim meyvələrə oxşatmağa çalışacağam. Demək, sol tərəfdən başlayıram. 2 dənə pitaya meyvəmiz vardı. Pitaya, qırmızı pitaya, bir də sarı pitaya. Bunun içərisi ağ olmalıdır. Qırmızının da içərisi qırmızı olmalıdır. İndi onu göstərəcəm. Ondan sonra ikinci meyvəmiz rambutan adlı bir meyvədir. Rambutan. Bunun qabığını təbii ki yemirik. Bunların da qabığını yemirik. Açırıq, içərisində ağ bir şey çıxacaqdır. Ondan sonraki meyvəmizin adı tamariyodur. Tamariyo. Tamariyo meyvəsini diqqət eləmək lazımdır. Qabığı yeyilmir. Bir də ki, yumuşaq olanını almaq lazımdır ki, yaxşı yetişmiş olsun. İçərisini qaşıqla yeyirik. Onun üçün də özümə bir dənə qaşıq götürmüşəm. Və sonuncu meyvəmiz də bu mənim üçün çox maraqlıdır. İnternetdə görürəm. Bunun da adı karamboldur. Karambolu da bütöv yeyirik. Yəni bu, onun üçün də bunu yaxşı deməli yumaq lazımdır. İndi başlayaq. İlk olaraq mənə həqiqətən cəlb eləyən budur. Karamboldur. Karambolu kəsəcəm. Həm ortadan kəsəcəm. Baxaq görək necədir. Ha, bax, belə bir şey olur. İndi buradan bir dənə ulduzu kəsib götürəcəm ki, yeyim dadına baxım. Və fikirləşirəm, çünki indiyə qədər yediyim heç bir şeyə oxşamır. Turşdu. Belə deyək də, turş xiyar kimi bir şeydir. Yəni, bunu başqa nəyə oxşatmaq olar? Turş xiyar. Təsəvvür edin ki, xiyar yersiniz. Sulu bir meyvədir. Okay. Pis deyil, maraqlıdır. İndi tamariyoya baxırıq. Tamariyonu dediğim kimi iki yerə böləcəyik. Ondan sonra da demək, qaşıqla yiyəcəyik. Okay. Bax, bu fasonda bir şeydir. Belə bir şey çıxır. Və bunu qaşıqla yemək lazımdır ki, şey hissəsinə toxunmuruq. Qabığını yeməmək lazım. Deyilənə görə acıdır. Mən yeməmişəm ama yəni internetdə oxudum, elə dedilər. Bunu demək içərisindəki bu şeylər də yeyilir. Dənələr də yeyilir. Çox fərqli bir şeydir. Bunu xoşladım açığı. Çox xoşladım. Bu bilirsiniz nəyə oxşuyor? Heyva yeyibsiz yoxsa yox. Bax, heyva kimi dadır. Amma bu da turşdur. Çox inanılmaz bir şeydir. Bu deyəsən Kolumbiyadan gəlir. Bunların hamısı ümumiyyətlə Avropada yetişməyən meyvələrdir. Avropada yoxdur bunlar. Okey, demək nə yedik? Karambolu yedik. Tamariyonu yedik. İndi keçirik rambutana. Rambutan deyilənə görə. Demək bunu hətta əllə də. Aa, bunu əllə də şey eləmək olurmuş. Bu fason. Əməlli başlı çoxlu şey var. Çoxlu su tökülür içindən. Hə, və bunun ortasında bu liçiyə oxşuyur. Liçi kimi idi və bunun içində şey var. Dənəsi var.
Danası yeğilmir tabii. Vallahi desem ki heç bir dad hissedemedim, yalan olmaz. Azcana bir şirinlik hissedim. Şirinlik bir de sudu. Suludu. Ha, bu kadar da başka hiçbir şey. Çok böyle şirin ve suludu. İndi keçek pitayalarımıza. Pitaya bundan heç vaxt yememişim. İçerisi yəqin ki ağ çıxacaq. Sarı pitayadır. Bu nə tər açılır heç mən də bilmirəm. Elə kənd fason nə tər gəldi açacağım. Ortadan kəstim bax belə bu fason. Bunu da qaşıqla yeyərik. Farklı bir şeydir. İndi bunun yemədən bu birini də kəsin, bunu da içərisini göstərim. Bunun içərisi qırmızıdır. Ya qırmızı olmalıdır normalde. Bunu da elə ortadan kəsəklər kənd fasıldır. Bu hissəsini çıxardaq. Okey. Ha yo, bu qırmızı deyil. Bu da ağ çıxdı. Bunu da içərisi ağ çıxdı. Ama qırmızı olan da olur. Dadları yəqin ki eyni olacaq da. Mən belə başa düşürəm. Okey, bu da belə. Yox, bunlar fərqlidir. Fərqli görünür. Bu sarıdır, bu ağdır. Okey. İkisine de baxaq. Sarıdan başlayıram. Ah. Dəhşət bir şeydi. Bunun dadını heç nəyə oxşatmaq olmur ki. Armuda oxşuyur bu. Okey. Armut kimidir bu. Bu sarı olan sırf armutdadır. Biraz daha şirindir, biraz suludur. Elə bil ki armudun az şirin olan formasıdır. Okey, indi ağa baxaq. Heyf ki qırmızı çıxmadı. Bəlkə bir dənəsi də var, onu da açım. Onun için bəlkə qırmızı çıxacaq. Bu da Azərbaycanda olur. Qaralı deyilən bir meyve vardı. Yani oxşatsaq onu oxşadarıq. O birini de açıram. Belki içinden kırmızı çıxdı. Göstereyim size. En azından biraz. Yox, bunun da içerisi kırmızı değilmiş. Ağda. Ona göre de tam kesmirəm. Sonra yiyeceğim. Ha, belə dostlar da ben gördüm ki Noel üçün gətiriblər bunlardan. Dedim. Alım dadına baxın, həm də belə bir video paylaşım. Özünüzə yaxşı baxın. Xoş yeni illər, hələlik. Sağ olun.